Gözləndiyi kimi, yeni səyahət məhdudiyyətləri ayrı-ayrı ölkələrdən təhlükələrin hədəf alınmasını qarşıya məqsəd qoyur. Xüsusilə də yeni qaydalar mühacir və ya qeyri-mühacir olmaqla Çad, Liviya və Yəməndən Birləşmiş Ştatlara turist, biznes və ya biznes-turist vizaları ilə daxil olanlar, İrandan gələn tələbələr istisna olmaqla İran vətəndaşları, Şimali Koreya və Suriyadan gələn mühacirlər və qonaqlar, habelə Somali vətəndaşlarına şamil edilir. Yeni qaydalara ölkəyə daxil olanların ciddi yoxlamadan keçirilməsi, Sudanın siyahıdan çıxarılması daxildir. Bu həftə Georgetown Universitetində mühacirət qanunları ilə bağlı keçirilən konfrans zamanı səyahət qadağaları əsas mövzulardan biri olub. Prezident Donald Trump bu kimi addımları Birləşmiş Ştatların təhlükəsizliyi ilə əlaqədar attığını deməsinə baxmayaraq, bəziləri onun fikirləri ilə bağlı suallar qaldırır. There are real threats in the world and there are... Dünyada gerçək təhlükələr və şəxslər var ki, biz onları izləməliyik. Lakin buradakı problem, yəni bu kimi problemlər böyüyərək yerlilik və ksenofobiyaya çevrilir. Və bu baş verdikdə bunun milli təhlükəsizlik ya da başqa məsələ ilə bağlı olduğunu müəyyənləşdirmək çətinləşir. Cənab Trump deyir ki, yeni qaydalar adı çəkilən ölkələrdə təhlükəsizliklə bağlı yoxlanış prosesi qaydaya düşməyincə davam edəcək. Səyahətlə bağlı qanun ölkələrin minimum tələbləri yerinə yetirməsi, eləcə də məlumatlarla bölüşməsini tələb edir. Son dövrdə isə onlar Birləşmiş Ştatların əsas tələblərinə cavab veriblər. Qaydaların vaxtaşırı hökumət tərəfindən yoxlanılması nəzərdə tutulur. Bu qaydalar Ali Məhkəmə səviyyəsinə qədər məhkəmələrə çıxarıla bilər. Ali Məhkəmə cənab Trumpın sərəncamının hüquqiliyi ilə bağlı arqumentləri dinləməyə hazır idi. Lakin yeni düzəlişlər aşağı instansiya məhkəmələrinə çıxarıla bilər. Beləliklə, səyahətə qadağalarla bağlı bundan əvvəlki qanunun vaxtı uzadılıb. Yeni qanun isə oktyabrın 18-də qüvvəyə minəcək.